İllər uzunudur ki, Şirəliyevin birinci prezidentin əqrabası cildində təcəlla edən Səhiyyə Nazirinin təsərrüfatındakı yoluq işlərdən hamı yazır, danışır və faydası da yoxdur ki, yoxdur. Amma bir parçasını da bugün danışım, yeri gəldiyi üçün danışım və əlbəttə danışacağım epizodlar üçün ümumi bir məlumat da verim ki, sonrası anlaşıqlı olsun. Səhiyyə Nazirliyinin analitik ekspertiza mərkəzi var, özəl klinikalar, apteklər, toptan satış, əczaçılıq müəssisələrinə, farmasevtik şirkətlərə lisenziyanın verilməsinə rəy verən orqandır. Bundan əlavə və ən əsası bu qurum dərman vasitələrini dövlət qeydiyyatına alır, onların idxalına icazə verir, eləcə də bioloji fəallığa malik qida əlavələrinin ekspertizasını keçirir. Yəni, ölkə bazarında, o cümlədən aptek və xəstəxanalarda olan dərmanların keyfiyyətinə bu qurum cavabdehdir. Bioloji fəallığa malik qida əlavələri qida rasionunu zənginləşdirmək məqsədi ilə qəbul edilən məhsullardır və bu məhsulların terapevtik, yəni müalicəvi effekti ola bilməz. Dərman vasitələri isə xəstəliklərin diaqnostikası, profilaktikası və müalicəsi, hamiləliyin qarşısının alınması, xəstələrin reabilitasiyası, insan orqanizminin vəziyyətinin və fiziyoloji funksiyalarının dəyişdirilməsi üçün istifadə edilən məhsullardır. Dərman vasitələrinin Azərbaycana idxal edilməsi və satışı üçün onun dövlət qeydiyyatına alınması tələb olunur. Dövlət qeydiyyatı dərman vasitələrinin sənədlərinin ekspertizası və laborator analizlərinin keçirilməsi proseslərindən ibarətdir. Bu proseslərin həyata keçirilməsindən sonra Nazir müavini Elsivər Ağayevin imzası ilə 5 illik hüquqi qüvvəsi olan dərman vasitəsinin qeydiyyat vəsiqəsi verilir. Bununla da dövlət qeydiyyatından keçmiş dərman vasitələrinin idxalına və satışına icazə verilir. Dərman vasitələrinin keyfiyyəti, dərman preparatlarının effektivliyi və təhlükəsizliyi deməkdir. Effektivlik dövlət qeydiyyatı zamanı, təhlükəsizlik isə həmin dərman dövriyyəyə buraxıldıqdan sonra farmako nəzarət sektoru tərəfindən yoxlanılmalıdır. Birinci funksiya qismən həyata keçirilsə də, ikinci funksiya yalnız kağız üzərindədir. Ona görə də heç kim bilmir hansı dərman, hansı təsiri göstərir. Onu da deyim ki, hətta Türkmənistanda da farmako nəzarət həyata keçirilir. Xaricdə yaşayan azərbaycanlılar yaxşı bilməlidirlər Azərbaycanda dərmanların keyfiyyətsizliyi ilə bağlı fəlakəti. Niyə xaricdə yaşayanlar? Çünki azərbaycanlılar xaricdə yaşayan qohumlarından mütləq və mütləq dərman alıb göndərmək və ya gətirmək xahişlərini eləyirlər. İldən ilə də bu xahişlərin sayı artır. Bakıda iri dərman şirkətlərinin birində işləyən bir tanışımdan bu məsələlərlə bağlı bəzi bilgiləri almaq istədim və nələr bəlli oldu. Birincisi, Tarif Şurası dərmanlar üçün elə qiymətlər müəyyən edir ki, brand, yəni sadəcə orijinal və keyfiyyətli dərmanların idxal olunub azərbaycanlılara satılması mümkünsüz olur. Dərmanın keyfiyyətinə isə idxal şirkəti ümumiyyətlə məsuliyyət daşımır. Azərbaycanda sahmanlanan situasiya budur. Bu keyfiyyət sertifikatını verir Səhiyyə Nazirliyinin dərmanların keyfiyyətini yoxlayan laboratoriyası. O laboratoriyadan isə pul verib ən keyfiyyətsiz dərman kütləsi üçün ən keyfiyyətli xarakteristika yazdıra bilərsən. Bu laboratoriyanın özü heç bir texniki göstəriciyə cavab verə bilməyəcək qədər keyfiyyətsiz bir mərkəzdir. Laboratoriyanın müdiri cənab Murad Süleymanov Azərbaycandakı xəstələrin zəhərlənməsi və xəstəliklərin şiddətlənməsi üzərində pul qazanıb, onu tibb sisteminin generalları ilə bölüşdürmək üçün məsul edilmiş cəlladlardan biridir. Nəticələri Azərbaycan apteklərində satılan dərmanların mahiyyətində maddiləşir və hamı bunu öz üzərində hiss edir. Bir çox dərmanlar var ki, onları ümumiyyətlə ekspertizadan keçirmirlər, bunu vacib də saymırlar. Məsələn, hematologiya, şəkər xəstəliyi, xroniki böyrək çatışmazlığı ilə bağlı dərmanlar bu qəbildəndir. Ona görə də əsasən bu xəstəliklərin daşıyıcıları ehtiyatlı olsunlar ki, onlara yazılan dərmanların heç bir effekti olmaya bilər. İndicə laboratoriya müdiri olan Süleymanovu xatırlatdım. Bu, Murad Süleymanovun, əslində isə onun simasında Oqtay Şirəliyevin fırıldaqlarından
bir epizodu xatırladım. Siz də agah olun ki, keyfiyyətsiz dərman idxalı necə həyata keçirilir. Deməli, Belarusda Rubicon adlı bir dərman istehsal edən kombinat var. Bu, Murad Süleymanov həmin o Rubiconla cinayət əlaqəsinə girərək azərbaycanlıları zəhərləməklə məşğuldur. Azərbaycan Səhiyyə Nazirliyi rəsmən 2 nəfər mütəxəssis göndərir ki, gedin Rubiconun müasir tibb tələblərinə uyğun olan dərman istehsalçısı olduğuna dair rəy gətirin ki, bu şirkətlə işgüzar müqavilələr imzalayaq. Laboratoriyanın 2 mütəxəssisi gedib Belarusa və oradan rəy gətiriblər ki, bu kombinat ölüb yerdən götürəni yoxdur və onların istehsalı olan dərmanları alıb Azərbaycana gətirmək olmaz. Bu rəy Murad Süleymanovu cin atına mindirib, onu cırıb tulluyub və başqa bir komissiyaya göndərib. Göndərməzdən əvvəl də tapşırıb ki, mütləq müsbət aktlar gətirin. Növbəti komissiyada gedib, araşdırıb və əvvəlkinin eynisi olan negativ rəyi yazıb soxublar Süleymanovun və Şirəliyevin gözlərinə. Təsəvvür edirsinizmi ki, həmin o Rubicon nə gündədir ki, hətta müdiriyyətin təkidlərinə baxmayaraq azərbaycanlı mütəxəssislər də oradan müsbət rəy yazıb özlərini zibilə salmaq istəməyiblər. Belarusda, deyəsən, Vitebsk şəhərində yerləşən bu Rubicon adlı farmasevt istehsal xətti 2010-cu ildən işə başlayıb və mən ciddi-ciddi şübhələnirəm ki, orada Azərbaycan mənşəli investisiya var ya da Belarusla bizimkilərin arasında hansısa korrupsiya niyyətlərinin kəsişdiyi yerdir ki, fəsadları Azərbaycan əhalisinin üstündə eksperimentdən keçirilir. Buna görə də indi həmin o Rubiconun istehsal etdiyi dərmanlar Azərbaycan bazarında ayaq açıb yeriyir, ən çox satılan dərmanlar sırasındadır. Eləcə də Azərbaycanın dərman bazarında Hindistan istehsalı olan dərmanların əksəriyyəti saxta ekspertiza rəyləri alınaraq satışa verilir. Bir daha yadınıza salın ki, bu tibb və dərman faktları barədə danışmağa başlayanda bioloji aktiv maddələrin nə olduğunu söylədim. Məqsədsiz deyildim əlbəttə və indi oradan davam edirəm. İndi Azərbaycanın dərman şirkətləri gerçək dərmanların əvəzinə həmin bu bioloji aktiv maddələrdən də bolluca idxal edib Azərbaycanlılara yedizdirirlər. Müalicə dərmanı kimi yedizdirirlər, baxmayaraq ki, bu maddələrin müalicə təsiri yoxdur. Əslində, bu maddələrin reseptlərə yazılması qadağandır, amma Oqtay Şirəliyevin heç öz başından xəbəri yoxdur ki, dünən hardaydı, başını harda unudub saxlayıb, onda qalmış ki, bu cür incə mətləblər haqqında bilgisi olsun. Səhiyyə Nazirliyindəki o laboratoriya bu maddələr üçün də rəy verməlidir ki, bunlar həqiqətən də bioloji aktiv maddələrdir, yoxsa tərkibində dərman maddələri var. Ekspertiza aparılmır, pulla müsbət rəylər yazılır. Bir sıra dərman bitkiləri var, daha doğrusu tərkibi dərman maddələrini içərən bitkilərdir. Məsələn, metronidazol, tribulus, ursidoksol, bax bu maddələr və bioloji aktiv maddələr kimi ölkəyə gətirilir və xəstələrə sırınır. Mincə manat ver, istənilən məhlula və ya maddəyə bioloji aktiv maddə statusu yazdır, sat özün üçün Azərbaycan bazarında xırıd elə və ye insanların ömrünü. Heç bir müalicə effekti olmayan, anlaşılmaz, mənşəyi mənsəbi bilinməyən maddələri yazıq Azərbaycanlılara sırıyırsan, onlar da bu həbləri dərman adı ilə qəbul etsinlər və nəticəsi də olmasın. Çünki axı bunlar dərman deyil, dərman adı ilə sırınanların da tərkibi min cürə fırıllaqla və dələduzluqla zənginləşdirilib. Kimdən hesab soracaqsan? Birinci prezidentin əqrabası olan Səhiyyə Nazirindən mi? İstər birinci, istərsə də sonrakı prezident. Yaxşı bilirlər ki, bu adamdan hesab sorulmaz. Hesabın sorulacağı adam bunun Nigar xanım adlı müavinidir. Onu da həmin vəzifiyə bu fırıllaqları tənzimləmək üçün gətirib özləri qoyublar. Ölkədə dərman biznesi kimin əlindədir ki, həmin adamlar üçün bu qədər yekə imtiyazlar, imtiyaz müstəviləri, dərəbəylik və cinayət şəbəkəsi yaradılır. Əlbəttə, mütləq üstünlük prezidentin və birinci prezidentin əlindədir. Bütün gəlirlərin əsas kanalı bu ailəyə aparıb çıxarır, amma bu kanallarla bu suyu vuran cüvarlar da var. Yenə də deputat edilmiş şəxslərdir. Cavanşir Feyziyevdir, Ülvi Quliyevdir və başqalarıdır.
Deputatların qanunsuz biznesləri yalnız SOCAR-ın büdcəsindən çırpışdırmaq üçün deyil ki, həm də azərbaycanlıların salamatlığından və ömründən kəsmək üçündür. Azərbaycanlılar az yaşamalıdırlar. Səhiyyənin bu qədər bərbad hala salınmasının bir səbəbi də budur. Az yaşayan millətin ağsaqqallarına və ağbircəklərinə pensiya vermək də lazım gəlmir, çünki pensiya yaşına çatar-çatmaz başlarını yerə qoyub ölürlər. İndi Azərbaycanda orta ömrü bu cür vasitələrlə mümkün qədər aşağı dartmaq ki, dünyada 108-ci yerlərə insin və 72 civarında qalsın, təqaüd yaşını da mümkün qədər yuxarı dartmaq, 65 yaşa çatmaq ki, insanlar ortalama cəmi cümlətanı 6-7 il təqaüd ala bilsinlər. İndi dövlətin sosial siyasətinin əsas qayğısı budur.